Gerçi hamıdan səhvəyi dünyada kəməm mən, hər vaxtı ki camım ola dəstimdə cəməm mən. Dünyanı tutub təntənəyi fəzli kəmalim, aləmləri təsxir qılan mühtəşəməm mən. Məndən nə sorarsan o gülün sirri dəhanın, məhv oldu vücudum, elə bil ki ədəməm mən. Sümbül nə güşayiş verəcək halıma, ey gül, dilbəstəyi ol kakili pirpi çıxəməm mən. Ənvat-ı məani olur əhya nəfəsimdən, kim aləm arası yidi ecaz dəməm mən.